Salam everyone, welcome back to Learn Azerbaijan today. Today we will explore some phrases about cuisine and ordering at restaurant in Azerbaijani. To help you communicate with locals during COP29. But before we get started, I want to mention our one-on-one Azerbaijan lessons. If you're interested in personalized language instruction, please check out the first link in description below to apply and see if our lessons are the right fit for you. Let's get started. Ordering food. Like, menyunu alabilirim. Menyunu alabilirim. Menyunu alabilirim. It means, can I have a menu? Can I have a menu? Mən bu yeməyi sifariş etmək istəyirəm. Mən bu yeməyi sifariş etmək istəyirəm. Mən bu yeməyi sifariş etmək istəyirəm. It means, I would like to order this food. I would like to order this food. Mən vegetarianım. Mən vegetarianım. Tərəvəz yeməkləri təklif edə bilərsinizmi? Mən vegetarianım. Tərəvəz yeməkləri təklif edə bilərsinizmi? Mən vegetarianım. Tərəvəz yeməkləri təklif edə bilərsinizmi? It means, I am a vegetarian. Can you suggest some vegetable dishes? I am vegetarian. Can you suggest some vegetable dishes? Hansı yeməyi tövsiyə edirsiniz? Hansı yeməyi tövsiyə edirsiniz? Hansı yeməyi tövsiyə edirsiniz? It means, which dish do you recommend? Which dish do you recommend? Mən bunun daha az ədviyyatlı olmasını istəyirəm. Mən bunun daha az ədviyyatlı olmağını istəyirəm. Mən bunun daha az ədviyyatlı olmağını istəyirəm. Mən bunun daha az ədviyyatlı olmağını istəyirəm. It means, I would like this to be less spicy. I would like this to be less spicy. Burada uşaqlar üçün xüsusi yemək varmı? Burada uşaqlar üçün xüsusi yemək varmı? Burada uşaqlar üçün xüsusi yemək varmı? It means, are there special meals for children here? Are there special meals for children here? Discussing the menu. Menüda hansı yeməklər var? Menüda hansı yeməklər var? Menüda hansı yeməklər var? It means, what dishes are on the menu? What dishes are on the menu? Bu yemək nə qədər vaxt alır? Bu yemək nə qədər vaxt alır? Bu yemək nə qədər vaxt alır? It means, how long does this dish take to prepare? How long does this dish take to prepare? Mənim sifarişimdə bir dəyişiklik edə bilərsinizmi? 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 It means, can you make a change to my order? Can you make a change to my order? Can you make a change to my order? Drinks and desserts. Şirniyyat olaraq nə təklif edirsiniz? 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 It means, what do you suggest for
dessert. What do you suggest for dessert? Bir stekan alma suyu xahiş edirəm. Bir stekan alma suyu xahiş edirəm. Bir stekan alma suyu xahiş edirəm. It means a glass of apple juice, please. A glass of apple juice, please. Sizdə təravətli or yeni içkilər varmı? Sizdə təravətli içkilər varmı? Sizdə təravətli içkilər varmı? It means, do you have any refreshing drinks? Do you have any refreshing drinks? Bir şüşə su xahiş edirəm. Bir şüşə su xahiş edirəm. Bir şişə su xahiş edirəm. It means a bottle of water, please. A bottle of water, please. Çay sifariş etmək istərdim. Çay sifariş etmək istərdim. Çay sifariş etmək istərdim. It means I would like to order tea. I would like to order tea. Asking about ingredients. You know. Bu yeməkdə hansı ingredientlər var? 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 It means what ingredients are in this dish? What ingredients are in this dish? Bu yeməyin tərkibində süd varmı? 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 It means, does this dish contain milk? Does this dish contain milk? Does this dish contain milk? Paying the bill. Nə qədər ödəyəcək? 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 It means how much do we need to pay? How much do we need to pay? Kredit kartı qəbul edirsizmi? Kredit kartı qəbul edirsizmi? Kredit kartı qəbul edirsizmi? It means do you accept credit cards? Do you accept credit cards? Xidmət haqqını. Xidmət haqqını əlavə etdiniz. Xidmət haqqını əlavə etdiniz. Xidmət haqqını əlavə etdiniz. It means did you include the service charge? Did you include the service charge? General restaurant interaction. Gözləməyim lazım olacaq. Gözləməyim lazım olacaqmı? Gözləməyim lazım olacaqmı? Gözləməyim lazım olacaqmı? It means, will I need to wait? Will I need to wait? Sizdə oturmaq üçün yer var. Sizdə oturmaq üçün yer var. Or you can say also, sizdə oturmaq üçün yer varmı? Sizdə oturmaq üçün yer varmı? It means, do you have a place to sit? Do you have a place to sit? Sifarişimi ləğv edə bilərəmmi? Sifarişimi ləğv edə bilərəmmi? Sifarişimi ləğv edə bilərəmmi? It means, can I cancel my order? Can I cancel my order? And last one, asking for the bill. Hesabı gətirə bilərsizmi? Hesabı gətirə bilərsizmi? Hesabı gətirə bilərsizmi? It means, can you bring the bill? Can you bring the bill? And that's it.
We hope you enjoyed this video. If you're interested in personalized language instruction, please check out the first link in the description below to apply and see if our lessons are the right fit for you. Don't forget to share, like, and subscribe for more useful learning tips. Sağ olun and görüşene dek. Thank you.